Üstümdən çörək qoxusu gəlir. Anamın əlləri kimi isti, uşaqlığım kimi saf. Səhərin alatoranında odun sobasında qızaran xəmirdə nənəmin duası var. Rozu bol olsun, ömür uzun, deyə pıçıldayır anamın üzərinə. Həyətdəki ağacların yarpaqları hələ də həmin iyə qarışır. Külək məni illər əvvəl aparır. Dəhliz boyu qaçan balaca ayaq izlərimə. Elə gözəl illər idi ki, üstümdən çörək qoxusu gəlir. Köhnə samovarın səsi, qonşu uşaqların qəhqəhəsi, həyatın ən sadə xoşbəxtliyi. İndi şəhərin sükutunda yenə o qoxunu axtarıram. Biraz ev, biraz sevgi. Biraz da unudulmuş zaman kimi. Amma nə nənəm var, nə də anamın çörəyinin qoxusu. Mən isə soyuq şəhərin küçələrində ruhumun isinəcəyi yer axtarıram.